Şəh fəvruqla bağlı görülən tədbirlər kölgə iqtisadiyyatına qarşı aparılan siyasət öz nəticəsini verməkdədir. Əminəm ki, bu müsbət meyl ilin sonuna qədər davam edəcək və Azərbaycan iqtisadiyyatının hazırda kölgədə olan hissəsi kölgədən çıxacaq. Big Azın xəbərinə görə bu barədə Prezident İlham Əliyev Novruz bayramı münasibəti ilə Azərbaycan xalqını təbrik edərkən deyib. Ölkə başçısı söyləyib ki, burada təkcə dövlət orqanlarının fəaliyyəti kifayət deyil. Biznes dairələri də öz məsuliyyətini dərk etməli və əyri yola getməməlidilər. Öz fəaliyyətini kölgədən çıxarmalıdılar və dövlətin vergisini son qəpiyinə qədər ödəməlidilər çünki bilməlidilər ki bu vergilər insanların maaşlarının, pensiyalarının artırılmasına istiqamətləndirilir